Salam hörmətli dinləyicilər, biz sizinlə bu günləri seriya nömrəsini keçirik. Hər bir materialın və yaxud da malın gətirdiyimiz avadanlıqların seriya nömrəsi olur. Biz bunu əlavə eləməliyik. Dalım ki, bunu indi mən 3 eləyim. 3 dənədir qalıq bizdə. Və burada SN noktası var. SN odur ki, seriya nömrəsi. Bunu vırdıqda, burada saxladıqda. Səltənədə mən seri əlavə edirəm. Tutalım ki, seriya nömrəsi bir bu. Enter. Bir dənə də əlavə edirəm. Enter. Insert. Bir dənə də əlavə edirəm. Enter. Bu seriya nömrəsi biz satacağımız malların üstündə olur. Onu baxıb seriya nömrəsini biz yazırıq. Buna görə yazılır ki, tutalım ki, bizdən bir birim aldı bunu, apardı. Və sabahsın və yaxud da bir müddən sonra gətirdi ki, bu xarab oldu. Biz onu seriya nömrəsinə baxmalıyıq. Bəlkə o başqa yerdən alıb aparıb, o xarabı gətirib bizə göstərdi. Bizdən aldığı xarab olmayıb. Ona görə burada seriya nömrəni yazırıq. Nə qədər varsa, o qədər seriya nömrəsini yazırım. Ona görə bunu 3 azaltdım ki, 3-ün yazsam kifayətdir. Siz də burada fikir verin, mətbəxə də biz seriya nömrəsi yazmalıyıq. Hamısına seriya nömrəsi yazmalıyıq. İndi mən mətbəxə yazmıram, sadəcə birinin üstündə sizə göstərirəm. Ola bilsin, hansısa birin sizin aldığınızda seriya nömrəsi yoxdursa, ona görə də onun seriya nömrəsini yazmıram. OK vururuq. Dokument düşür bura. İndi gedirik Spravichnik. Buradan seriyə gedirik. Baxırıq. Burada seriya nömrələri düşdü. Göstərib səltənətdədir seriya nömrələri. Getincə görə çox sağ olun. Gələn dəstəyəcək.